Xəbər verdiyimiz kimi xalq artisti Arif Quliyev koronavirus infeksiyasına yoluxub və hazırda xəstəxanadadır. Aktyorun oğlu Rövşən Quliyev axşam azı açıqlamasında atasının reanimasiyaya yerləşdirildiyini bildirib həkimlər əlindən gələni edirlər. 4 gündür onlar da bizimlə birlikdə atamın sağlamlığı üçün çalışırlar. Aparatlara qoşulub. Artıq həkimlərin edə biləcəyi bir şey qalmayıb. Tək ümid Allahın möcüzəsidir. Dua edirik ki, bir möcüzə olsun atam sağalsın.